İkinci Dünya Müharibəsinin iştirakçısı, partizan, Fransa müqavimət hərəkatının görkəmli nümayəndələrindən biri olan Əhmədiyyə Cəbrayılov 1920-ci ildə Şəki rayonunun Oxud kəndində anadan olmuşdur. Böyük Vətən müharibəsinin başlaması ilə könüllü olaraq cəbhəyə yollanır. Əhmədiyyə Cəbrayılov, Armet Michel, Bruce Armet, Xargo və başqa adlarla Fransanın azadlığı uğrunda döyüşlərdə iştirak etmişdir. 1942-ci ildə onun təyyarəsi Rus ətrafında vurulur. Həmin dövrdə İzyum çayının yaxınlığında ağır yaralanır və almanlara əsir düşür. Bir müddət həbsxana həyatı yaşayır. Sonra Fransız tərəfdarlarının köməyi ilə gizli yollarla həbsxanadan xilas edilir. 1944-cü il 19 avqustda Mantovanın azad edilməsi və buna qədərki digər əməliyyatlara qatılır. Fransa onun hərbi sücayətlərini layiqincə qiymətləndirir. 1946-cı ildə Əhmədiyyə Cəbrayılov qəti qərara gəlir ki, vətənə qayıtsın. 25 noyabr 1946-cı ildə Charles de Gaulle'un köməyi ilə Əhmədiyyə Cəbrayılov SSR-yə qayıdır. Vətənə qayıtdıqdan sonra 1947-ci ildə ailə həyatı qurur. 1964-cü ildə Kirovabad Kənd Təsərrüfatı İnstitutunda yarımçıq qalmış təhsilini davam etdirir. Əhmədiyyə Cəbrayılov 1994-cü il oktyabrın 10-da Şəkidə yol qəzası zamanı həlak olur. O, Oxud kənd qəbristanlığında dəfn olunur.